Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinglə bağlı müraciətini cavablandırıb. Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və mitingin noyabrın 2-sində saat 15:00-dan 17:00-ədək Lökbatan qəsəbəsi 28 May küçəsi Neftçi İdman Klubunun Qaradağ Təlim İdman Bazasında keçirilməsinə razılıq verilib. Xatırladaq ki, Milli Şura Bakı Şəhər İcra Hakimiyyətinə müraciətində noyabrın 2-sində miting keçirilməsi üçün Bakının Yasamal rayonunda yerləşən İdman Sağlamlıq Kompleksinin stadionunu, yəni keçmiş məhsul stadionunu və ya Nəsimi rayonu metronun 28 May stansiyasının yaxınlığını istəmişdi.